بسم الله الرحمن الرحيم الدرس الثاني والثلاثون 32. درس 3. جلدين 32. درسindeyiz. النحلة والحمامة. نحلة arı demekti. حمامة da göğərçin. Arı ve göğərçin. نحلتون arı. Şati on sahil kenar kim mana verir. Tayyarun suyun axını, axın mənasında. Saniyun yaxşılıq. Səqatat düşdü mənasında, qadın cinsində. Səqatat düşdü. Ramət atdı, bu da qadın cinsindədir. Aslında ramədir, yəni iki cinsində ramədir. Qadın cinsində olduğu da sonundakı o ya hərfi düşür. Ramə olur, ramət. Ləsəət sancdı, təəlləmə ağrıdı, acı çəkdi, istada ovladı, əsabə düz vurdu mənasındadır burada. Yəni başqa mənalarda var, bu da düz vurdu mənasında gələcək dərsimiz. Həməmətun göyərçin, nəhrun çay, bunduqiyyətun tüfəng, ətafət, yəni ürəyi yandı, acıdı mənasında. Qadın cinsindədir. Yəni təəlləqat tutdu, yapışdı. İrtəqat. İrtəqatdakı o da qalxdı, çıxdı mənasında. Bunun da iki cinsində olduğu da irtəqadır. İrtəqa sonundakı hərf düşür olur. Qadın cinsində olur irtəqat. İrtəqat olur. Kafa Kafa yani mükafatlandırdı. Savvabe de tuşladı mənasında. Zahabat nahlatun ila şati in nahri li teşrabe. Yani bir arı saedir, bir arı çayın kenarına yani su içmək üçün getdi. Yani bir arı su içmək üçün çayın kənarına getdi. Litaşraba. Yani fiil muzaridir bu. Yani su içmək üçün yani deyir. Yani li ilə işlənilikdə yani sonu bu cür fəthələnir olur. Yani içmək üçün yani elə bir. Yani içmək üçün yani çayın kənarına getdi. Fəsəqatat fil mə Beləliklə deyir, suya düşdü. Beləliklə suya düşdü. Dedim ki, fə bağlaçı var. Bunu beləliklə kimi də tərcümə etmək olar. Yəni, nəticədə kimi də tərcümə etmək olar. Yəni deyir, beləliklə yəni, suya düşdü. Və həmələhə təyyaru ilə məkanin bəidin ənişşədi'i. deyir ki təyyar yani suyun axını onu yani həmin arını sahildən uzaq bir yerə həmələ yani daşıdı və ya apardı vəraətə həmamətun və onu gördü vəraət yani onu gördü qadın cinsində həmamə yani bir göyərçin yani onu bir göyərçin gördü fa'atafat aleyha ve ona yani ürəyi yandı ona acıdı atafa yani ürəyi yanma mənasında ala hərfi cari ilə işlənir yani ona ürəyi yandı acıdı va hamalat ghusnan saghiran va deyir kiçik bir budaq Husun budaq deməkdir. Yəni kiçik bir budaq daşıdı və ya apardı. Götürdü mənasında da işlətmək olar. Yəni götürdü və ya apardı kiçik bir budaq. Və ramət bihi ilən nəhri qariban minən nəhləti. Və ramət yəni atdı dedi qadın cinsində bihi onu. Yəni ramə feili yəni atma mənasında əsasən yəni, bi hərfi cərinə işlənir. Yəni onu deyir yəni, həmin o budağı. Atdı ilə nəhr çaya qariban minən nəhlə yəni
Arıya yani yaxın bir yer. Yani arının yaxınlığına, arının diye yanına attı. Yani deyir onu çaya arının yanına attı. Fetaallaqat bihi hatta vasalat ila şati'i. Fetaallaqat yani tuttu. Taallaqa yani tutma, yapışma. Yani yapıştı ondan. Hatta deyir, yani sahile çatana dek. Yani sahile çatana dek ondan tuttu. Ve şekerat lil hamameti saniha ve göğercine onun yani yaxşılığına göre yani teşekkür etti. Şekerat yani teşekkür etti. وَبَعْدَ قَلِيلٍ أَرَادَ رَجُلٌ أَنْ يَصْطَادَ الْحَمَامَةَ وَصَوَّبَ إِلَيْهِ بُندُقِيَّتَهُ. وَبَعْدَ قَلِيلٍ أَرَادَ رَجُلٌ أَنْ يَصْطَادَ الْحَمَامَةَ yani bir az sonra وَبَعْدَ قَلِيلٍ yani az sonra Erada raculun yani bir kişi yani istedi. Yani en yastada hamama yani göğercini ovlamak istedi. Yani deyir, az sonra bir kişi göğercini ovlamak istedi. Qeyd edim ki burada bahur el hamama sözü yani müəyyənlikdə işte gəlir. Yani el hamama yani göğercin. Ama dersin əvvəlində hamama sözü qeyri-müəyyənlikdə işte gəlmişdi. Məsələn dersin əvvəlində burada hamama sözü qeyri-müəyyən işte gelmişti. Həmçinin arı sözü de, yani nəhlə sözü de qeyri-müəyyən işte gelmişti. Çünkü burada hələ bilinmirdi. Yani hansı arı, yani söhbət, yani hansı arıdan veya hansı göğərçin. Yani qeyri-müəyyən işte olan bir arı, bir göğərçin, yani bir göğərçindən, bir arıdan söhbət gedirdi. Ama növbəti cümlələrdə isə həm arı sözü, həm də göğərçin sözü müəyyənlikdə işte gəlir. Məsələn burada ən-nəhlə, yəni hamısının əvvəlində yəni əl artikli var. Yəni ona görə ki, yəni artıq o göyərçindən arı bizə o bəllidir. Yəni söhbət hansı göyərçindən, hansı arıdan gedir, yəni bəlli olduğuna görə müəyyən bir arıdan, müəyyən bir göyərçindən getdiyinə görə artıq o növbəti cümlələrdə əl artikli ilə işlənmişdir. Vasavvaba ileyhə ve savva dedi tuşladı ona bunduqiyyətəhu yani tüfəngini. Bunduqiyyətəhu yani tüfəngini. Yani tüfəngini ona yani göğərçinə tuşladı. Vara'athu nəhlətu fələsə'athu fi yədihi. Ve arı onu yani həmin o kişini gördü. Ve onu yani onun elinden bu sancıdı. La saat yani sancıdı. Ve deyir onu elinden sancıdı. Fetaallama ve rta'aşat yaduhu. Fetaallama yani ağrıdı, acı çekti. Yani hemen o kişi ağrıdı. Ve rta'aşat yaduhu. Ve onun eli titredi. Yad sözü kadın cinsinde olduğuna göre irta'aşat fiili kadın cinsinde gelir. Yani ve onun eli titredi. Fələm yusibil hamamata ve göyərçini düz vura bilmədi. Əsabə yusibu düz vurmaq mənasındaydı burada. Yəni ləm də inkar ədatı ilə gəldiyinə görə sonu sukunlayır və sukun olduğuna görə yusibu olur yusib. Ləm yusibil hamamata yəni göyərçini düz vura bilmədi. Və həkəzə istətaətin nəhlətu şakirətu أن تكافئ الحمامة على حسن صنيعها وهكذا وبلذا استطاعت yani bacardı en nahla yani arı bacardı yani şakir yani teşekkür eden arı teşekkür eden dedi işte yani burada evveldeki arı o göğərçinə teşekkür etmişti yani onu nazarda tutur yani teşekkür eden arı yani teşekkür eden arı der bacardı en tukafi'a yani mükafatlandırmağı el hamama göğərçini ala husni sani'iha yani onun husn gözəllik mənası verir burada gözəl mənasında diyor yani gözəl mənasında yani deyir onun gözəl yani onun deyir
Gözəl sanıyor da yaxşılığı, yəni yaxşılığına görə deyir ki, bir də tərcümə deyir və beləcə arı, yəni beləcə təşəkkür edən arı onu, ya daha doğrusu göyərçini onun yəni gözəl yaxşılığına görə yəni mükafatlandırmağı bacardı. Şərhül kəlimət sözlərin şərhi, yəni izahı. Şati un nəhr. Çayın kənarı, şati dediği kənar mənasında çayın kənarı, yəni cənib o, cənibdəki o da yəni kənar, yan kimi mənalar verir. Yəni cənib o, yəni onun kənarı. Şati ul bəhr, yəni bəhrdə dəniz, yəni dənizin sahili, yəni sahil o, yəni onun sahili mənasında. Tayyarul ma, yani suyun axını, tayyar dediği axın mənasında suyun axını, yani cərəyanı, cərəyan da yani o da axma, axın mənalarını verir, yani onun axını. Saniyə yaxşılıq, əl-ihsan, o da yaxşılıq mənasını verir. Atafetin nagatu ala yani nagat dişi deveye deyilir. Yani veled'deki oğul mənasını verir. Yani oğul, övlad. Yani burada bala mənasını deyir. Yani deyir, dişi deve öz balasına ürəyi yanda acıdı. Atafeti yani ürəyi yanda acıdı. Yani hanat aleyhi. Yani deyir ki, hana hana, aslında hanadır. Qadın cinsində sonundakı o hərf düşür olur, hanat olur. Hana və yaxud da qadın cinsində hanat, yani bu da elə mehribanlıq etmə, acıma, yani halına yanma kimi yani məna verir. Yani elə bir ona acıdı, onun halına yandı, yani balasına, yani acıdı, onun halına yandı. Vadarra labanuha. Darra çoxalma mənasında verir. Həmçinin vermə mənası da var. Ama burada vermə mənasını vermək düzdür. Labən süt deməkdir. Yəni sütü yəni mənasında. Yəni sütünü verdi demək biraz düz çıxar. Çünki verdi mənası olsa gərək məf'ul olaydı süt burada. Ama gördüğünüz labən sözü burada adlı haldadır. Yani faildir. Yani ona göre de yani kişi cinsinde, yani feil de kişi cinsinde geldi. Yani süt kişi cinsinde olduğuna göre yani feil de ona cinsinde uzlaşıb. Yani sütünü verdi desə düz çıxmaz. Yani sütü çoxaldı. Ləbən sözü burada fail olduğuna göre yani sütü çoxaldı mənasında tərcümə etsək daha düzgün olar. Yani sütü çoxaldı. Darrada yani sütü çoxaldı mənasında, yani sütü çoxaldı. Lesaathu Lesaathu yani onu sancdı. Yani rarabathu bi ibratihi. Yani onu iğnesiyle vurdu. İbra yani iğneye deyilir. Yani onu iğnesiyle vurdu. El agarabu telsa'u. Telsa'u Lesa, həmin o lesa felinin muzarisi deyil, təlisa qadın cinsindədir burada. Burada aydın olur ki, əqrəb sözü deməli qadın cinsindədir. Bir əqrəb sancır. Əl-əqrəb ilə əqrəb, yəni sancır. Vəl-həyyətu, həyyə də ilana deyilir. Vəl-həyyətu təldəğu. Təldəğu da, o da yəni çalma, sancma mənasında. Yəni, İlan da yani çalır veya sancır. İrtaşa İrtaşa titrədi. Racafə o da titrədi mənasını verir. Və əxadət hur ra'idatu. Ra'ida da titrəmə mənasını verir. Titrəmə. Əxadət hu da əxadə demişdi götürmə, alma kimi yani bu kimi mənalar verir. Həmsi tutma mənasında da işlətmək olar. Yani tutma mənasında verir. Yani deyir onu tutdu desək məncə daha düzgün olar. Yani deyir onu titrəmə tutdu. Yani onu titrəmə tutdu. Əl-mükafəətu yani mükafatlandırma. Yani müqabələtu li-ihsani bimislihi
ziyadetin. Deyir ki, müqabələ görüşmə, qarşılaşma mənası da var burada, amma deyirəm əl-ihsan, yəni yaxşılığı müqabələ, burada deyirəm bir mislihi, yəni deyir yaxşılığı, yəni onun kimi, bir mislihi, yəni onun kimi, av və ya ziyadə, ziyadə də yəni artıq olma, artma mənalarını verir. Yəni yaxşılığı deyir onun kimi və ya yəni artıq, yəni şəkildə, yəni artıq şəkildə qarşılığını vermə mənasında. Yəni müqabilə, yəni ödəmə, qarşılıq vermə mənası da var. Yəni burada yəni ödəmək, yəni qarşılığını vermək, yəni yaxşılığı, yəni onun kimi və ya yəni daha yəni artıq, yəni artıq şəkildə yəni qarşılığını vermək, yəni mənasında, yəni mükafatlandırmaya, yəni izah verir. Təəlləmə, ağrıdı, acı çəkdi. Yəni təvəccə da o da yəni ağrıdı, əzab çəkdi mənalarında. Ələm də yəni ağrı mənasını verir. Vəcəh da o da ağrı mənasını verir. Əsabəs səhmu ox düz vurdu. Əsabəs səhmu səhm ox deməkdir. Yəni ox düz vurdu. Yəni ləm yuxti ilə qarara. Ləm yuxti ilə qarar. Əxta əl qarar. Əxta əfeyli yəni xəta etmə, səhv etmə mənasını verir. Əl-qərar da hədəf məqsəd mənasını verir. Hədəf məqsəd. Amma həmin bu fiil, yəni əxta əl-qərar, yəni bu qərazla işləndikdə, yəni çatmadı, məqsədə çatmadı mənalarını verəcək. Məsələn, ləmi işlətməsi, məsələn, əxta əl-qərar mazidə, yuxti ul-qərardakı muzarıda, yəni hədəfə çatmadı, məqsədə çatmadı və ya hədəfə çatmır, məqsədə çatmır mənasını verir. Qeyd edin ki, bu fiil yəni məna baxımından mənfi məna verir, yəni inkar mənasını verir. Yəni bir şey çatma, yəni hədəfə çatmadı. Bir var çatdı, bir çatmadı. Yəni inkar mənasını verir fiil özü. Yəni mənfi mənanı verir. Əgər mənfi mənanı verən fiilin qarşısına yəni mənfi bir ədat, yəni inkar ədatı gətirirlərsə, məsələn ləm ədatı kimi və ya ləmə ədatı kimi, yəni bir inkar ədatı gətirirlərsə mənfi mənalı fiilin qarşısına, yəni müsbət məna verəcək. İndi burada məsələn normalda məsələn ləmsiz olsaydı, məsələn məna bu olacaq ki, yəni hədəfə çatmadı və ya məqsədə çatmadı. Amma ləmlə gəlib, ləm yuxdi ilə qarar. O zaman məna olacaq ki, hədəfə çatdı və ya məqsədə çatdı. Yəni hədəfə çatdı mənasında. Savvabə səhm. Oxu tuşladı. Burada səhm məf'uldu, ona görə sonu fəthəldi, amma burada fail idi, ona görə sonu zəmləri idi. Yəni deyir, oxu tuşladı, savvabə. Yəni, vəccəhəhu iləl-qararı və məddədəhu. Vəccəhəhu iləl-qararı sözünün mənası, yəni onu yəni hədəfə tərəf yönəltdi mənasını verəcək. Yəni onu hədəfə tərəf yönəltdi və məddədəhu, məddədə də yəni uzatmaq, çəkmək kimi yəni mənalar verir. Yəni burada deyək onu çəkdi, yəni onu hədəfə tərəf yönəltdi və onu çəkdi. Yəni atmaq üçün ki, oxu çəkirlər, yəni ki, o nəzərdə tutub, yəni onu çəkdi. Burada dərsi sona çatdırıram. Qalanını növbəti videoda çəkəcəyəm. Salamat qalın.